gördük Meydan TV-nin hörmətli izləyiciləri. Biz bu günləri 1 sentyabr növbədən kənar parlament seçkiləri haqqında söhbət edəcəyik. Həm söhbətimiz Azərbaycan Xalq Sovetçi Partiyasının sədri Əli Kərimlidir. Xatırladım ki, Azərbaycan Xalq Sovetçi Partiyası 1 sentyabr növbədən kənar parlament seçkilərini baykot edibdir. Xoş gördük Əli bəy. Xoş gördük Natiq bəy. Seçki siyasi partiya üçün hakimə gəlmək vasitəsidir. Ancaq Azərbaycan Xalq Sovetçi Partiyası 3 seçkidir ki, baykot edir. 15-ci il, 20-ci il və 1 sentyabr. Bu gedişlə meydanda təklənmirsinizmi və proses partiyanın marginallaşmağı aparmırmı? Natiq bəy, tamamilə haqlısınız ki, seçki hakimiyyətə gəlməyin siyasi partiya üçün əslində yeganə vasitəsidir. Amma sizin o dediyiniz seçkiləri, yəni hakimiyyətə gətirmək potensialı olan seçkiləri İlham Əliyev çoxdan ləğv edib. İndi hər kəs bilir, bizi izləyənlər də təsdiq eləyəcəklər ki, indi Azərbaycanda keçirilən seçkilər orada kimin iştirak edib etməməsindən asılı olmayaraq hakimiyyət dəyişikliyi məsələsinə baxmır. Azərbaycandakı seçkilərin nəticələri öncədən məlum olur. Hətta bizə də yox, bütün dünyaya məlum olur. Baxın, prezident seçkilərindən öncə dünyanın tanınmış siyasətçiləri dedilər ki, Azərbaycanda bilirik ki, seçkilərin nəticəsi necə olacaq. İndi parlament seçkiləri təyin olunub güya, biz yox. Avropanın aparıcı siyasətçiləri açıqlama verirlər ki, orada ailə hakimiyyətidir, əvvəlki seçkilər necə olub, indi də belə olacaq. Yəni, Azərbaycanda sıravi vətəndaşdan dünya miqyaslı siyasətçilərə qədər hamı bilir ki, Azərbaycanda indi keçirilən seçkilər notarial qaydada səlahiyyəti artırma seçkiləridir, dırnaqarası seçkilərdir bunlar. Bu seçkilər hakimiyyət dəyişikliyi məsələsinə baxmır. Bu seçkilər yolu ilə Azərbaycanda hakimiyyət dəyişikliyi mümkün deyil və bu tək bizim başımıza gələn hadisə deyil. Deməli, Azərbaycan kimi artıq klassik avtoritar üsul idarənin olduğu ölkələrdə, məsələn, örnəyi olsun Misir, örnəyi olsun bizim Orta Asiyadakı qardaş dövlətlər. Yəni, Cənubi Qafqazda biz yeganə etdik. Cənubi Qafqazda, hə. Bütün Avropa məkanında artıq bizi ilə müqayisə olunan bir Belarus qalıb. Avropa Şurasında yeganə, elə demək olar? Avropa Şurasında da təkik, çünki Belarus oradan çıxıb, Avropa Şurasında təkik, amma Avropa coğrafiyasında bir bizi ilə deməli, müqayisə oluna bilən Belarus qalıb. Bir biz qalmışıq. Qalan deməli bizimlə müqayisə olunacaq ölkələr. Siz bu işləri yaxşı bilirsiniz. Müxtəlif beynəlxalq reytinqlər çıxır. Media ilə bağlı, siyasi azadlıqlarla bağlı ən müxtəlif reytinqlərdə bizim qonşularımız kim olur? Yəmən, Myanmar, Eritriya, Türkmənistan, Şimali Koreya, Misir. Bu kimi ölkələrlə biz müqayisə olunuruq. İndi mən soruşuram ki, Azərbaycanı bir anlıq qoyaq kənara. Bizim o müqayisə olunduğumuz ölkələrin hansında seçkilər hakimiyyət dəyişikliyini gətirib çıxardır? Heç birində. Aynən. Seçkini baykot etmədiyiniz dövrlər olubdur. Məsələn, 10-cu il, 5-ci il, 20-ci il, 95-ci il. Amma cəmiyyətin və beynəlxalq aləmin münasibəti baxımından nəticə heç bir halda dəyişməyib. Yəni, əksinə avtoritarizm möhkəmlənib Azərbaycanda. Bu mənada seçkini baykot nə dərəcədə effektli yoldur? Belə bir fikir var ki, həmişə eyni addımlar atıb fərqli nəticələr əldə etmək mümkün deyil. Bəlkə başqa variantlar haqqında düşünmək olardı, Əli bəy. Deməli, əvvəla Natiq bəy, sağ olun, özünüz yada salırsınız ki, biz seçkiləri həmişə baykot eləməmişik. Hətta Əliyevlərin vaxtında bizim iştirak etdiyimiz seçkilərin sayı çoxdur, nəinki baykot elədiklərimizin. Biz nə zaman seçkilərə qatılırdıq? Ədalətli, azad olmasa da seçkilər o zaman minimal rəqabət imkanı var idi. Biz o zamanlarda seçkilərə qatılırdıq. O minimal rəqabət nədə özünü göstərirdi? Biz mərkəzi meydanlarda olmasa da, heç olmasa şəhərin kənarlarında, ya məhsul stadionunda, ya qələbə meydanında mitinglər keçirə bilirdik. Rayonlarda sərbəst şəkildə olmasa da müəyyən maneələri aşıb mitinglər keçirə bilirdik. Burada deməli, çoxsaylı qəzetlər çıxırdı. Partiyaların ofisləri var idi. Hətta hökumətin nəzarətində olan televiziyalarda belə müəyyən debatlar olurdu. Məsələn, dünən sosial şəbəkələrdə mənim üçün də sürpriz oldu. Vaxtilə Aynestdə mənim çıxışlarımdan birini paylaşmışdılar. Şüayət qədər belə sərt, prinsipial bir çıxışdı və Aynestdə gedib, bu təsəvvür edin. Parlamentin özündə belə kifayət qədər prinsipial müzakirələr gedirdi o zaman. Yəni, biz yarım azad ölkə idik.
Rəqabət üçün müəyyən bir imkan var idi, amma səsləri sayanda saxtalaşdırırdılar. Ona görə də o vaxt baxın, bizim bütün müzakirələrimiz, mübarizəmiz nəyin üstündə gedirdi? Komissiyalar dəyişsin, biz ciddi nəzarət eləyək ki, səslər sayılanda biz haqqımızı ala bilək. Axırıncı dəfə, məsələn, bizim böyük kampaniyamız olan seçkilərin biri 2005-ci il parlament seçkiləri idi. O zaman biz protokollarla sübut eləyirdik ki, 52 dairədə azadlıq blokunun namizədləri seçilib, amma onlar 8 dairədə bizim qələbəmizi etiraf eləyirdilər. Hətta ən çox Avropa məhkəməsi şikayət həmin seçkilərdə Bəli. Deməli, o zaman həmin o minimal rəqabət imkanı var idi. Amma hər seçkidən seçkiyə İlham Əliyev bu rəqabət imkanını Azərbaycanda minimuma endirdi. Və mən yada salmaq istəyirəm ki, sonuncu bizim iştirak elədiyimiz parlament seçkisi 2010-cu ilin parlament seçkisidir. Həmin seçkidə biz AXCP müsavat seçki bloku kimi iştirak etmişik. Yəni, o bəzən indi bilən-bilməyən bir rəşsələr geçsələr başqa cür olacaq. Biz bütün seçkilərə blok şəklində getmişik. Heç tək getdiyimiz seçkiləri mən xatırlamıram. Deməli, 2013-cü ildə isə ümumiyyətlə çox böyük, nəhəng bir birlik yaranmışdı. Hər kəs bunu siyasətin içində olan adamlar qəbul edər ki, 2013-cü ildə Milli Şuranın ətrafında yaranan birlik demək olar ki, maksimal birlik idi və Cəmil Həsənlinin namizədliyi ilə prezident seçkilərinə getmişdik. Və bu iki seçki niyə qırılma nöqtəsi oldu? Deməli, 2010-cu ilin parlament seçkilərində bizim irəli sürdüyümüz namizədlərin 3-də 2-sini heç seçkiyə buraxmadılar. Güya ki, bura İrandakı dini rejimdir. Deməli, burada bu Konstitusiya Mühafizə Komitəsi götürüb qabağına qoydu. 124 namizədin 42-sini buraxdılar. Təsəvvür eləyin, 82 namizəd heç seçkiyə buraxılmadı. Yaxşı, necə durub adamlara demək olar ki, bu seçkidir, ay cəmaat, gəlin, burada dəyişiklik olacaq. Sənin verdiyin namizədin 3-də 2-sini hələ o vaxtdır. Hələ 2010-cu ildə, indi ilə müqayisədə xeyli demokratiya var idi. Deməli, 2010-cu ildə belə oldu. 2013-cü ildə isə hətta ATƏT-in iştirak elədiyi bəli, məntəqələrdə belə o 57% çaşdırmasın, əslində 97% saxtakarlıq olub. O 57% ATƏT-in iştirak elədiyi məntəqələrin 57%-ində onlar şahid olublar. İndi bundan sonra durub kimsə deyəndə ki, Azərbaycanda güya seçkilər hakimiyyəti dəyişmək vasitəsidir. Güya bu seçkilərlə, indiki seçkilərlə Azərbaycanda hakimiyyət dəyişə bilər. Bu adamlar açığı ya səmimi deyillər, yaxud da yumşaq desək, biraz siyasətdən çox kənar məlumatsız adamlardır. Əli bəy, mən başqa variant deyəndə həm də bir məsələni nəzərə tuturam. Qonşumuz Rusiya. Vəziyyət heç də bizdən yaxşı deyil, bilirsiniz də. Məsələn, orada Navalnın komandası tamam başqa variant getdi. Dedilər, gedin seçkilərə, çağırış etdilər. Və gedin Putin əleyhinə səs verin. Məsələn, bu dəfə də, üzr istəyirəm, bu dəfə məsələn, 3-cü Respublika platforması elə bir açıqlama yanı. Məsələn, siz də elə bir varianta gedə bilərdinizmi? Bilirsiniz, Natiq bəy. Əvvəla, indi Navalnıya, yəni belə deyək də, mənim böyük hörmətim olub və onun öldürülməsində çox mənfi qiymətləndirdim. Həqiqətən də çox mübariz, cəsur bir demokrat şəxsiyyət olub. Amma Navalnin hər elədiyi düz olub ki, yaxud onun komandasının hər elədiyi düz olub ki. İndi onun hər elədiyi düz olsa, indi mən burada başqa nümunələr çəkib onun ruhunu incitmək istəmirəm, onun səhvlərini, başqa səhvlərini. Bu sonuncu elədikləri də səhv idi. Baxın, mənim internetim daimi imkanım olmadığına görə mən hələ də o köhnə adamlar kimi televiziyaya çox baxıram. Və Rusiya televiziyalarında Navalnının komandasının o səhvindən necə istifadə olunduğunu mən dəqiq gördüm. Hər yerdə göstərirdilər ki, siz yəqin görmüşsünüz. Məsələn, bir-iki tez istəyin zəhmət olmasa. Nə səhv idi? Deyəcəm. Bəli. Bir neçə məntəqədə, əvvəla, cəmisi o boyda Rusiyada, onlarla məntəqədə növbə yarandı. Elədir yoxsa yox, bütün hər yerdə alınmadı. Əsasən, Moskvada bir neçə mərkəzi yerlərdə deməli, növbələr yarandı. Rusiya televiziyaları səhərdən axşama qədər o növbələri göstərdi. Baxın, Rusiyanın bütün dövlət televiziyaları, bütün təbliğatını həmin o məntəqələrin üzərində qurdu. Əgər o doğrudan müxalifətin xeyrini idisə, Rusiyanın dövlət televiziyaları bütün təbliğatını onun üzərində niyə qurdu? Hər yerdə dedilər ki, Putinin seçkisinə xalqın o qədər böyük marağı var idi ki, bu seçkilərə xalq o qədər etimad göstərdi. Baxın, növbəyə baxın. O növbələrə mani olmadılar.
Onun hamısını təbliğ elədilər ki, görün seçkiyə nə qədər adam gəlib. Bunun nəyi düzgün bir işi idi ki? Onda belə çıxır ki, başqa variant qalmırdı. Ənənəvi yolla gələcəksiniz də sonsuzluğa qədər. Sonsuzluğa qədər niyə ki? Natiq bəy, bizim vəziyyətimizdə olan ölkələrin hamısı həqiqətin bir qayda olaraq bir yol olur. Bizim durumumuza düşən ölkələrin heç birində özünə hörmət edən prinsipial müxalifət seçkiyə qatılmır. Fərqi yoxdur bu Venezuela olsun, Misir olsun, tutaq ki, Rusiya olsun, Belarus olsun. Belarusda niyə olmadı? Bax, indi bu yaxınlarda, fevral ayında onlarda da seçki oldu. Niyə bizim Azərbaycanda belə bizi bütün vasitələrlə o seçkidə iştirakıya təhrik eləyən bir qrup adam qalıb, indi əvvəllər daha çox idi bu ordu. Bir qrup adam ki, vətəndaş cəmiyyəti adından hələ də bizi təlqin edir ki, yox, seçkiyə getmək lazımdır. Yaxşı, niyə bir dəfə demədiniz ki, o Tixanovskayın komandasına bütün dünyanın o boyda verdiyi dəstək var, niyə getmədilər seçkiyə? Hamı a priori başa düşdü ki, Belarusdakı vəziyyətdə nə seçki? Seçki ola bilər orada. Əgər orada miting imkanı yoxdursa, azad mətbuat yoxdursa, insanlarla sərbəst görüş imkanı yoxdursa, hansı seçkidən söhbət edirik? Siz birinci sualımın bir hissəsinə cavab verməzsiniz. Marginallaşma təhlükəsi qorxusunu? Bilirsiniz, Natiq bəy. Çünki təklənmişsiniz da faktor. Bu ölkədə, ümumiyyətlə, bu bizim üçün deyil. Bu ölkədə siyasət qadağan olunur. Bu ölkədə əlbəttə ki, bizim də belə deyək, siyasi mühitdə təklənməyimiz var. Bizim üçün indi əlbəttə təsəlli odur ki, biz xalqla bir yerdik. Baxın, bunu mən pafos xatirinə demirəm. Bütün sorğulara baxın, biz hansı mövqeydə isə xalq da o mövqeydədir. Sosial şəbəkələrə baxın, biz hansı mövqeydə isə xalq da o mövqeydədir. Sosial şəbəkədə daha çox sizin öz tərəfdarlarınız deyil mi, Əli bəy? Başqa yerlərdə olanı, başqa yerlərdə olana siz baxın. Bu yaxınlarda Hamam Times sorğu keçirirdi, o da bizim tərəfdarlarımızı, 500 minlik səhifədir. Hər yerdə keçirilən sorğularda xalqın mövqeyi bizim mövqeydən üst-üstə düşür, yaxud da belə demək daha düzgün olar ki, bizim mövqeyimiz xalqın mövqeyi ilə üst-üstə düşür. Və bizim indi hal-hazırda əslində nail olduğumuz və qoruyub saxlamaq istədiyimiz demək olar ki, o iki üstünlükdən biri məhz budur ki, biz ictimai rəyi bu cür minimal imkanlarda belə onun dəstəyini saxlamışıq. Necə saxlamışıq? Prinsiplərimizə xəyanət etməməklə. Bizim bu, indi sizin sualınızda da vardır. Bilirsiniz, sizin sualınızda bir qayda olaraq bir sualın içində çoxlu suallar olur. Ona görə bəziləri unudulur. Deyirdiniz ki, deməli, seçkiyə getməməklə nə dəyişəcək? Hər dəfə eyni şeyli, başqa nəticə gözləmək. Natiq bəy, biz nəticəni dəyişməkdən ötürü seçkini boykot eləmirik. Biz onu hamıdan yaxşı bilirik ki, boykotla nə hakimiyyətə gəlmək olmaz, nə ölkədə dəyişiklik eləmək olmaz. Amma indi bizim indi qarşımızdakı duran o perspektiv də o deyil ki, biz hakimiyyətə hansı yolla gələk. O yolla gələk, yoxsa bu yolla gələk. İndi ölkədə siyasət qadağan olunub. Və biz indi qarşımızdakı dilemma budur ki, biz də başqalarına qoşulub hökumətin bu saxtakarlığının iştirakçısı mı olaq? Biz də başqaları ilə birlikdə özümüzü və millətimizi aldadaq ki, güya bu ölkədə seçki keçirilir, həmin o şovlarda iştirak eləyək, bu saxtakarlıqda rol mu alaq, yoxsa ilk növbədə öz vicdanımızı təmiz saxlayaq, ikinci növbədə də xalqımızla dürüst davranaq, xalqımıza düzünü deyək. Bilirsiniz, əgər başqa heç bir çarə olmasa, mən bunu zaman-zaman demişəm, bilirəm ki, siz də oxumusunuz Solzhenitsini sevənlərdən. Susmaq məsələsi. Yalanda iştirak etmə. Susun. Yalanda iştirak etmə. Əgər heç nəyə çarən qalmayıbsa da, tutaq ki, biz indi təqribən o vəziyyətdəyik də, miting eləmək imkanımız var, yoxdur. Deməli, seçkidə iştirak edib səslərimizi qorumaq imkanımız yoxdur. Deməli, indi biz bu gün bilirsiniz nəyi eləyirik və nəyə görə o xalqın rəğbətini hələ də qismən də, təbii ki, azad medianın olmadığı mühitdə, azadlıqların olmadığı mühitdə ümumxalq dəstəyini qazanmaq iddiasına düşmək də düzgün olmaz. Heç bizim bu saat fəaliyyətimizdən, mövqeyimizdən milyonlarla insanın xəbəri də yoxdur, onu da bilirəm mən. Amma o ictimai siyasi prosesdə iştirak edənlərin bizim mövqeyimizi təqdir elədiyini mən bilirəm. Nəyin xatirinədir bu? Nəyə görə bu baş verir? Onlar qiymətləndirirlər ki, biz heç olmasa saxtakarlıqda iştirak eləmirik. Onda belə çıxır. Biz alverə çıxmırıq. Mərhum Hikmət Adızadənin dediyi kimi dissident klublar yaranır da. Siz də onun içində. Biz hələ dissident klubu deyilik. Hələ ondan xeyli böyük. Ona görə də hökumətin təzyiqləri davam edir. Baxın, indi bizim axı biz məcbur oluruq təzədən növbədən kənar qurultaya gedək. Bizim ötən il keçirdiyimiz qurultayın nəticəsini tanımayıblar. Yəni hökumət elə bilirsiz ki, hələ bizim indiki bu vəziyyətə salıb bununla qani olur. Mən bayaq dedim ki, bizim iki qoruyub saxlaya bildiyimiz üstünlükdən biri ictimai rəyə təsirimizdir. İkincisi də var. İcazə verin. İkincisi bizim bu cür ağır şərtlər altında öz strukturlarımızı qoruyub saxlamağımızdır. Baxın, ölkədə de facto siyasət ləğv olunub.
siyasət harada olur? Azad mətbuatın olduğu, seçicilərin olduğu, ictimai müzakirələrin olduğu yerdə. Siyasət ləğv olunub, ölkədə 303 nəfər siyasi məhbus var. Xanımlar var, müharibə veteranları var, birinci qrup əlil var. Yəni, hökumətin heç bir qırmızı xətti filanı yoxdur. Hamını ucdan tutma həbs edir. Partiya çox ağır represiyalardan keçib indiyə qədər və buna baxmayaraq biz bütün ölkə boyu strukturlarımızı qoruyub saxlamışıq və hökumət də bilir, bunu ictimaiyyət də bilir ki, sabahları bizə meydanı açsınlar, biz o meydanı dolduracaq. Mən cəmiyyət məsələsinə gəlmək istəyirəm. Bir sıra ekspertlər iddia edirlər ki, Əliyevin hüquqi legitimlik problemi olmasa da siyasi mənəvi legitimlik problemi qalırdı. Yəni, cəmiyyət böyük hissəsi, cəmiyyətin böyüsü 2020-ci ilə qədər onu qəbul etmirdi. Ancaq 44 günlük savaş hər nə qədər inkar olunsa da Əliyevin siyasi mənəvi legitimlik problemini də həll etdi. Yəni, indiki vəziyyətdə müxtəlif rəylər var ki, Əliyev normal seçkisi 50+1 və ya hətta 60+1 toplayar. Belə vəziyyətdə nəyi ümidirsiniz? Cəmiyyətin rəyini necə dəyərləndirirsiniz? Dəyişəcəksiniz daha doğrusu. Natiq bəy, birincisi sizin o istinad elədiyiniz ekspertlər çox keçmişdə qalıblar. Onlar hələ də 2020-ci, 21-ci ilin düşüncələrindədirlər. Bəli, həqiqətən də İlham Əliyevin o belə deyək, heç zaman görmədiyi, həsrətində olduğu o xalq rəğbəti 2-ci Qarabağ savaşından sonra bir müddət onda oldu. Bunu görürsünüz, nə varsa biz onu qəbul edirik. Əgər biz sadəcə olaraq inkarçılıq mövqeyi tutsaq, onu da qəbulləmərik. Amma oldu belə bir müddət. Amma İlham Əliyev onu elə rahat israf elədi çox xalq etimadını. Elə qısa müddətdə dağıtdı ki, açıq adam təəccüblənir ki, yəni bizə elədiyini başa düşdük, millətə elədiyini başa düşdük. Amma özü üçün bir tarixi şans yaranmışdı. O 3000 şəhidin tökdüyü qanın hesabına, millətin ordusunun fədakarlıqlarının hesabına, beynəlxalq şərtlər hesabına, özünün də yəqin ki, hansısa rolları olmuşdu, müəyyən bir, böyük bir dəstək qazanmışdı. Onu çox acımasızcasına xərclədi. Qısa müddətdə xərclədi. Mən deyəcəm indi sizə. Bir, deməli, yadınıza salmaq istəyirəm ki, deməli, ilk qərarlardan biri bundan ibarət oldu ki, müharibə qutarar-qutarmaz, döyüşən ordunun, deməli, hərbçilərinin o ikinci döyüş vəziyyətindən, döyüş şəraitində xidmətə görə ikinci əmək haqqı alırlar, onu kəsdilər. Yaxşı, savaş qutarandan sonra, birinci sülh hələ imzalanmayıb. İkinci savaş, rəsmən ikinci Qarabağ savaşı qutarandan sonra 300-dən artıq şəhid vermişik. Niyə görə sən döyüş vəziyyətinin ləğv olunduğu qənaətinə gəlmişsən və tez bazar ən birinci gördüyün iş hərbçilərin iki qat maaşını ləğv eləmək oldu. Bu bir. İki. Baxın, biz çox çətinliklə səfərbər olunanlara ayı 170 manatdan o vaxt minimum əmək haqqı qoyduq. Onlara müavinət verilməsini nə qədər deyirik, danışdıq, 3 aya əsə-əsə 510 manat pul verdilər. İndi baxın, bizdən sonra Rusiya-Ukrayna savaşında orduya cəlb olunanlara nə qədər pul verilir. Elədir? Və ondan sonra başladı yanvar ayından qiymət artımları. Onun ardınca gəldi Qarabağın bərpasındakı korrupsiya, onun ardınca gəldi qazilərə, veteranlara etinasız münasibət, 70-80 arası, bu saat artıq monitoringini aparan da yoxdur, vaxtı ilə Həbib Müntəzir aparırdı, indi daha bu işlə məşğul olan da yoxdur, artıq heç statistikasında aparan yoxdur. 100-ə yaxın bəlkə qazi intihar eləyib, bir dəfə maraqlanmayıb adam, bir müşavirə keçir, yaxşı pul vermirsən, şərait yaratmırsan, bir müşavirə keçir ki, bu qaziləri niyə görə həyatından küstürmüsünüz? Neyinəmsiniz ki, bu adamlar kütləvi şəkildə intihara gedir? Bunların hamısı, əlbəttə ki, bütün o toplanmış reytingi dağıtdı. Ölkənin müxalifəti ilə dərhal retorikanı dəyişdi. Müharibə qutarar-qutarmaz, yaxşı, o 44 günlük savaş zamanı indi də bəzən o mövzuya qaydanda deyir ki, bütün millət birləşmişdi, vahid mövqe idi, bizim hamımız bir yumruq kimi idik. Onu hansı hökumət istəməz ki, millətin hamısı eyni mövqədə olsun? Onu hökumət istəyir. Elçibəy də istəyirdi o vaxt 1-ci Qarabağ savaşında. Amma Elçibəyin müxalifəti imkan vermirdi milli birliyin yaranmasına. Amma biz, hamımız milli mövqədə olan ölkə müxalifəti, Qarabağ savaşı günlərində vətən millət üçün hamımız ordunun ətrafında birləşdik. Amma savaş qutarar-qutarmaz müxalifətlə savaşar. Deməli, cəmiyyətin rəyini dəyişmək ehtiyac olmayacaq. Artıq cəmiyyətin rəyini dəyişir. Deməli, nəyə gətirib çıxardıram? Baxın, Qarabağ müharibəsinin qəhrəmanlarına etinansız və hətta nankor münasibət. Korrupsiyanın olduğu kimi davam etməsi, üstəlik də məhz Qarabağdakı korrupsiya insanları daha da incidir. O qan tökülmüş, qan bahasına azad edilmiş torpaqlarda. Sosial vəziyyətin bir mənalı şəkildə ardıcı olaraq pisləşməsi. Qiymətlər qalxır, insanların real həyat şəraiti pisləşir.
qarşı duruma yaradır ölkənin daxilində bütün müstəqil fikri. Artıq müxalifətlə qutarıb keçib müstəqil fikir adamlara. Heç zaman olmadığı repressiya yaşadılır Azərbaycan xalqına. Azərbaycan xalqı bunu haqq eləmir. Daha ona görə İlham Əliyevin o 2-ci Qarabağ savaşından sonra topladığı ətra ona belə deyə cəlb olunmuş o reytingdən heç nə qalmayıb. Aydındır. Əli bəy, bayaqlar siz 2010-cu il seçkilərində danışanda Musavat Axaçevə blokuna toxundunuz. Sizin Musavat Partiyanın seçkilərdə iştirakınız maraqlıdır mənim üçün. Çünki yeganə Musavat Partiyası qalırdı ki, AXCP ilə əməkdaşlıq edirdi. Seçkilərdə iştirak yollarınızın ayrıldığını göstərmir və ya əməkdaşlıq perspektivi qalırmı bundan sonra? Bilirsiniz, mən demək, həm də keçmişin acır təcrübələrini nəzərə alaraq hesab eləyirəm ki, biz müxalifət daxilində, hər halda müxalifət adı ilə çıxış eləyən heç bir təşkilata münasibətdə, yəqin siz bir jurnalist kimi bunu təsdiq eləyərsiniz, mənim açıqlamalarıma rast gəlməmişsiniz. Mən təkcə Müsavat Partiyası ilə bağlı deyil, heç digər partiyalar bir-bir adlarını çəkmək istəmirəm. Onların qərarlarını mən qiymətləndirmək istəmirəm. Mənim qiymətləndirməm var əlbəttə ki. Mənim qiymətləndirməm var. Yox, mən əgər millətin qarşısına çıxıb deyirəmsə ki, bu saxta seçkidir, bu saxta seçkidə iştirak eləmək ona legitimlik qazandırmasa da qazandırmayacaq. Kim iştirak edir eləsin, o seçki legitim olmayacaq. Amma bir balaca sən o töhvə verirsən ki, ona ciddiyyət yaransın. O seçki şovusunda təbii ki, mənim neqativdir bu şovda iştirakam. Amma durub mən partiyaları bir-bir dəyərləndirim, qiymət verim, mən onu düzgün saymıram. Hesab eləyirəm ki, xalqımız baxır. Mənim xalqın qiymətindən də biraz xəbərim var, açığın. Siz də çox uzağa getməyin ki, baxın öz səhifəcə, mənim səhifəmə demirəm. Baxın öz Meydan TV səhifənizə baxın. Instagrama baxın, YouTube-a baxın, Facebook-a baxın, TikTok-a baxın. Nə bilim, başqa müstəqil resurslara baxın, Azadlıq radiosuna baxın, Hamam Times-a baxın, müstəqil resurslara. Mən demirəm müxalifətin resurslarına. Özünüz görəcəksiniz ki, Azərbaycan xalqının mövqeyi bu günləri başqa bir şey gücü çatmasa da, amma haqdan yanadır və bu gün prinsipial müxalifətdən yanadır və bu seçki şovusunda iştirakın bir mənalı şəkildə əleyhinədir. Mən perspektivdə Musavatla əməkdaşlığını soruşmaq istəyirəm. Qalır mı? Bilirsiniz, hər şeyi yerində və zamanında müzakirə edirlər. Bu yaxınlarda Amerikanın dövlət katibinin demokratiya məsələləri üzrə müavini Cənubi Qafqazın iki ölkəsində oldu. Ermənistan və Gürcüstan. Ancaq Azərbaycana gəlmədi. Bu o deməkdir mi, ABŞ demokratiya məsələsində Azərbaycanı ignor edib? İqnor edib yox. Burada indi ABŞ onun hayındadır ki, ümumiyyətlə bura tam Şimali Koreya olmasın. Baxın, ilin yarısı gedib bu ilin, 2024-cü il. ABŞ-ın dövlət katibi 3 dəfə ölkənin dövlət başçısı ilə siyasi məhbuslar məsələsini müzakirə edib. Baxın, görün, ABŞ nə qədər məşğul bir dövlətdir, dünyanın nə qədər dərdi var, hamısı həm də onların gündəliyindədir, elə deyil. Xüsusilə də indi yaxın şərqdə müharibə, Ukraynada müharibə, nə bilim, Sakit Okean hövzəsində Çinlə ağır rəqabət və bu şəraitdə ABŞ-ın dövlət katibi yarım ildə 3 dəfə Azərbaycanın dövlət başçısı ilə danışır ki, beynəlxalq öhdəliyiniz var, insan haqlarına əməl etməklə bağlı, insan haqlarına əməl eləyin, qanunsuz tutulmuş insanları azad eləyin. Yəni, onlar başa düşürlər ki, bura artıq çevrə qapanır, bura tamamilə Şimali Koreya Türkmənistan standartına gedir. Ona görə də burada sadəcə indi ona çalışırlar ki, hər şey qapanıb, hər şey bitməsin, körpülər tam yandırılmasın. Trump gələndən sonra körpülər yandırılır və ya da Şimali Koreya təhlükəsi yaranır mı? Çünki Trumpın gəlişi haqqında fikirlər artıq daha çoxalır. Xeyr, bilirsiniz, Trump siyasətdə yeni adam deyil ki, Natiq bəy. Trump artıq 4 il prezident olub. Bizim fəaliyyətimizə, ölkədəki duruma birbaşa Trump'ın yoxsa bir başqasının Amerikada prezident olmağının birbaşa əlaqəsi yoxdur. Əlbəttə ki, məsələn, bizə xoşdur ki, mən bunu açıq ifadə edirəm. İndiki prezident idealist çıxışlar eləyir. Bütün dünyada demokratiyanı, azadlıqları müdafiə eləyir. Bunu eşitmək, dünyanın ən böyük dövlətinin liderindən belə idealist çıxışlar eşitmək dünyanın hər yerində demokratları ruhlandırır. Yaxud biraz əvvəl dedim, dövlət katibi 6 ayda 3 dəfə dövlət başçısı ilə Azərbaycanın siyasi məhbuslarını müzakirə edir. Bunlar xoşdur. Amma açığı güya nəyə sənayili olublar onlar. Bu danışıqlar, bu ritorika bir dəqiqə fikrimi çatdırım. İndi güya Bidenin bu idealist çıxışları, deməli Blinkenin ardıcıl telefon zəngləri, bugün indiyə qədər nəyə nail olub, ABŞ bu qədər səylərlə, bircə Quba Dibadoğlu'nun azadlığını biz saya bilərik də. Elədir, 303 məhbusun arasında. Amma məsələn, Trump prezident olan vaxtı da indikindən nə mənada fərqlənirdi vəziyyət? Məsələn, mən yada salmaq istəyirəm ki,
Düzdür, o daha çox bizim daxili gücümüzlə olmuşdu 19 yanvar mitingindən sonra. Amma 19 yanvar mitingindən sonra, deməli artıq mart ayında səhv eləmirəmsə, 53 nəfər siyasi məhbus azad edilmişdi. O zaman prezident Trump idi. Bizim yəni ən böyük mücadiləmiz, mübarizəmiz, son illərdə ən böyük meydan mübarizəmiz 19 yanvar 2019-cu il mitingi də həmin dövrə düşmüşdü. Ən böyük əf fərmanı da həmin dövrə düşmüşdü. Yəni birbaşa bağlamaq ki, güya, deməli, Trump gələndən sonra artıq dünyadakı avtoritar rejimlər, diktaturaların əlin üstündə əl olmayacaq, onlar istədiklərini eləyəcəklər, elə söhbət yoxdur. Deməli, sizin qərb demokratiyasının Azərbaycan münasibətində gözləntiniz yoxdur. Var, var, var. Bilirsiniz necədir? Deməli, burada həmişə Natiq bəy çalışıb həqiqəti ortada olan həqiqəti tapmağa çalışmaq lazımdır. İki radikal və səhv yanaşma var Azərbaycan cəmiyyətində. Bir tərəfdən deməli, bəzi adamlar israrla güya ölkədəki daxili faktorlar heç nəyi həll eləmir, hər şey dünya güclərinin gündəminə və onların mövqeyinə bağlıdır. Fikrini israrla təlqin edirlər ki, biz kimik, orada böyüklər qərar verəcəklər, nə zaman istəsələr, o zaman Azərbaycanda dəyişiklik olacaq. Nə zaman, necə? Konspiroloji bir yanaşma. Nə zaman qərar verilsə, onda demokratik seçki olacaq. Nə vaxt böyük güclər qərar versə, onda Azərbaycanda hakimiyyət dəyişiklik olacaq, səhvdir. İkinci bir radikal səhv yanaşma da var ki, dünyanın heç bir təsiri yoxdur Azərbaycandakı prosesi. Orada nə baş verir, versin, bizə dəxli yoxdur. O da səhvdir. Bəs həqiqət nədir? Həqiqət ondan ibarətdir ki, mənim həqiqətim, mənim inandığım bu siyasi məsələlərdə 100%-lik obyektiv həqiqət yoxdur. Deməli, həll edici xalqdır. Həll edici xalqdır. Və bunu mən belə deyək də, xalqımızı ruhlandırmaq məqsədi ilə demirəm, amma konkret örnək verəcəm mən sizə. 2018-ci ildə Ermənistan inqilab eləyəndə Rusiya Putinin liderliyi ilə tam qüdrətində idi, yoxsa yox? Və indikindən qüdrətli idi. İndikindən qüdrətli idi. ABŞ-ın da prezidenti Trump idimi? Bəli. Erməni xalqı, Paşinyan da həbsdə idimi? İnqilab olanda içəridə idi. Çıxartdılar. Amma erməni xalqı 3-4 saatın ərzində Sarkisyan hakimiyyətini devirdilər. Çıxdılar, o qədər kütləvi çıxdılar ki, Sarkisyan artıq əllərini qaldırıb təslim oldu bu gücün qarşısında. Yəni, bu bir nümunədir. Düzdür, təəssüf eləyirəm ki, mən bunu, deməli, Ermənistandan belə misal gətirməli oluruq, tutaq ki. Amma başqaları da var. Bu, onu sübut eləyir ki, sən istəyəndə, xüsusən, əksinə bu bizim biraz da xətrimizə dəyməlidir. Əgər Putinin o qədər güclü vaxtında, ABŞ-da da prezidentin Trump olduğu vaxtda, bizim qonşu, bizim dünənə qədər dönə-dönə savaşdığımız erməni əhalisi, erməni xalqı, əgər demokratik inqilab eləyibsə, biz niyə eləyə bilmərik? Bu, bir dəfəli bunu hamı başa düşməlidir ki, bizim ancaq oturaq gözləyək, yox, bu Putin dəyişməsə, Azərbaycana çarə yoxdur. Yox, Amerikada demokratlar olmasa, Azərbaycana çarə yoxdur. Bu nə bədbinlikdir, bu nə özgüvənsizlikdir. Birinci xalqdır. Amma ikinci faktor da önəmlidir. Mən onu, belə deyək də, o əhəmiyyətsizləşdirməyi də səhv sayıram. Bir var ki, dünyada elə bir dövr olsun ki, qlobal olaraq, məsələn, biz indi danışırıq ki, o 2003, 2005, hətta 2010 seçkilərdə biz iştirak edirdik, minimal rəqabət imkanı vardı, meydanlardaydıq biz, amma seçki saxtalaşdırılandan sonra qərb dünyasından bizə nə deyirdilər? Bir addım irəli getdi. Bəli, deyirdilər ki, saxtakarlıq olub, əlimizdən mandatımızı alıblar. Amma utanmadan oradan biri çıxıb deyirdi ki, Azərbaycan demokratikləşmə istiqamətində bir addım atdı. Hətta 2003-cü ildə seçki başa çatmamış, Armitaz təbrik elədi. Bəli. Əliyevi, düzdürmü? Bəli, bəli. Çünki, bir dəqiqə, qoy aydın olsun cəmaata. Deməli, nəyə görə belə olurdu? Birincisi, dünyada indiki belə gündəm yox idi. Putin və avtoritarizm beynəlxalq faktora çevrilməmişdi. Tək qütbli dünya idi. Amerika güman eləyirdi ki, tədricən hamısı gəlib düzələcək. Bu istiqamətə gedirdilər. Bu, o zaman idi ki, İlham Əliyevin təsdiq elədiyi milli təhlükəsizlik konsepsiyasında Azərbaycanın strateji vəzifəsi Avroatlantik məkana inteqrasiya yazılmışdı. İndi yox. Elədir. Deməli, o zaman bizə böyük haqsızlıqlar edilirdi. Bizim buradakı bütün bu mübarizəmiz görməzdən gəlinirdi. Amma indi dəyişib vəziyyət elədimi? İndi, məsələn, biz 2003-2005-də elədiklərimizi eləsək, dünyanın münasibəti necə olar? Tam tərsini olardı, elədir. İndi bunun fərqi var. Mən bunu izah eləmək istəyirəm ki, o iki fərqli yanaşmanı, ikisi də Ukrayna, belə deyək, o radikal yanaşmaları rədd eləmək lazımdır. Biri deyir ki, yox, dünyada nə baş verirsiniz, bizə dəxli yox. Necə dəxli yoxdur? Lap yaxşı dəxli var.
O birisi də deyirsə ki, xalq heç nə eləyə bilməz, o da səhv eləyir. Xalq həll edicidir, beynəlxalq faktorda yardımçıdır. Yekun suallara gəlirəm. Ola bilər bu suallara görə məni sizdə tərəfdarlarınızda qınayacaqsınız. Amma mən bu sualları verməliyəm ki, sabah tarixdə bu məsələlər gündəmə çıxanda Əli Kərimlinin cavabları çıxsın ortaya. AXCP-nin bu yaxında 35 illiyi qeyd olundu. Azərbaycan müstəqillik gətirən bir təşkilat. Siz də daxil Azərbaycan Xalq Hərəkatının liderləri İsa Qəmbər, İhtibar Məmədov İlham Əliyevin haqqına gəlməsində və monarxik rejimin qurulmasında özünüzün siyasi mənəvi məsuliyyət daşıdığını etiraf edirsinizmi? Natiq bəy, bilirsiniz, ölkə çıxılmaz vəziyyətdədir. Azərbaycan demokratiyası acınacaqlı durumdadır. Və belə bir şəraitdə mən başa düşürəm ki, gərək biz ümumi şəkildə hamımız o şablon ifadəni deyək ki, hamımız günahkarıq və s. və ilaxır. Təbii ki, ölkə bugündədirsə hamımızın məsuliyyəti var. Amma konkret olaraq, nə Heydər Əliyevin, nə İlham Əliyevin hakimiyyətə gəlməsində mən özümü məsul bilmirəm. Bir, Heydər Əliyevin hakimiyyətə dəvət olunmasının əleyhinə olmuşam, mövqeyim açıq olub, hər yerdə bunu ifadə eləmişəm, o prosesdə mən iştirak etməmişəm, o prosesdə iştirak eləyən cəbhədaşlarımı qınamışam, vaxtında, indi yox. İlham Əliyevin hakimiyyətə gəldiyi 2003-cü ildə müxalifətin birliyi naminə əlimdən gələn eləmişəm. Deməli, indi də bəziləri o aradan vaxt çox keçib, saxtalaşdırırlar tarixi, həm də ki, görürlər ki, su istifadə edirlər ki, mən bu daxili məsələlərdə danışmağa çox meyilli deyiləm. 2003-cü ildə mənim seçkilərdə iştirakımdan öz aləmlərində mənə su düzəltmək istəyirlər. Mənim siyasi fəaliyyətimin ən parlaq dövrlərindən biri mən sayıram 2003-cü ili. Niyə görə? Əvvəldən biz Xalq cəbhəsində o məlum parçalanma olmamışdan öncə, şükür İsa bəy də sağ olsun. Sizi tanımayıbdır, Mir Mahmirov. Bəli, amma mən onun liderliyi ilə 2000-ci ilin parlament seçkilərinə getməyi təklif eləmişəm. Siyahıda birinci o olacaqdı, əgər bizi ilə birlikdə getsəydi seçkiyə 2000-ci ildə. Mən bax o seçkilər gəldim, bax faktlar göstərim, olar mı? Dua göstər. Məsələn, bax 2000-ci ilin seçkilərdir, bəy. Bəli. Bax, 2000-ci ilin seçkilərdir. Bax, bu şəkil azadlıq qeydində. İlham Əliyevin təbliğatı şəkildir. Aha. Üzr istəyirəm, suallar mələ qutarmıqdır. Bu, azadlıq qeydində bu şəkil çıxıbdır. Həmin dövrdür ki, azadlıq qeydində hakimiyyətdəki islahçılarının, müxalifətçi islahçılarının silsilə yazılar gelirdi. Həmin dövrdür ki, Yeni Musaq qeydi, İsa Qəmbərin təhsis olduğu qəzətdə X günündən yazırlar, xalqı güya mübarizəyə çağırlar. Həmin, və İsa Qəmbər deyirdi ki, hakimiyyətin dəyişəcəyi şəkildir. Və yaxud da həmin dövrdür ki, 2000-ci il dövrü daha. Etibar Mədov deyirdi ki, İlham Əliyevin hakimiyyətə gəlməsi, prezident seçməsi fantaziyadır. Mənim sual, həmin dövrlərdir ki, müxalifət sis-su yaradırdı, dem kongres yaradırdı, dub yaradırdı, paçanırdı, birləşirdi. Bax, bu cür şeylər, hə? Hamısını bir yerə qoşma da, bir hissə hissə. Mən də bunların axı cavab verməliyəm. Yekun sualdır, bax, bu yekun sualdır. Bax, bunlar sizə elə gəlmədi ki, bunlar bu səhvlər gətirdi, çıxartdı Azərbaycan bugünə. Etiraf edirsinizmi? Buyurun. Bir dəqiqə. Deməli, birinci onunla başlayaq ki, Azadlıq qəzetində o zamanda, indi də mənə dost olan, mən Azadlıq qəzetində fəaliyyətə başlamışam. Bəli. Kollektivlə həmişə yaxın olmuşam. Bəli. Kollektivlə mən həmişə yaxın olmuşam. Mənə dost olan adamlar iştirak eləyiblər, rəhbərlik eləyiblər, amma indiyə qədər 100-dən artıq adam iştirak eləyib Azadlıq qəzetində. Onların hamısı təsdiq eləyərlər ki, mən də hamı kimi qəzeti alıb oxumuşam, sonra xəbər tutmuşam orada nə yazılıb. Yəni, mən orada da senzur işləmirdim ki, mənim orada hansısa materialları öncədən görmək imkanım yoxdur. Həmin dediyiniz materiallar, əslində mən təşəkkür edirəm siz bu sualı verdiyinizə görə. Çünki bu yazıların əksəriyyəti o dövrdə siyasət şöbəsinin Azadlıqda rəhbəri olmuş İbrahim Məmmədovun yazılarıdır. Kimdir İbrahim? Almaniyanı dağıtdı, ASTV-də işlədi. Şöhrət ordeni aldı, yoxsa əmək ordeni alıb, bilmirəm. Əmək ordeni. Yaxşı, indi siz o gedişlə, onda deməli bu Xalq Cəbhəsi hərəkatından keçib, bütün o deputat seçilmiş, bu saat deputat nişanı ilə gəzən adamların hamısını da məsuliyyəti mənə yükləyin. Hərənin özünün əməlinin öz məsuliyyəti. Amma adamın qeytib daha çox sizə bağlıydı. Bir dəqiq, üzr istəyirəm. Mənə onu şərlə deyirlər də, həmin dövrdə Xalq Cəbhəsinin qeydiyyatı ləğv olunub. Əgər Xalq Cəbhəsinin siyasətidirsə bu, Xalq Cəbhəsinin qeydiyyatı niyə ləğv olunub? O da olub, bəli. Deməli ki, mənim münasibətim fərqli olub və ona görə də o qala bilməyib də Azadlıq qəzetində. Çıxıb gedib və onunla bərabər başqalar da bir-bir atlar çəkmək istəmirəm. Siz qəbul edirsiniz, jurnalistsiniz ki, o dövrdə
o işlərdə iştirak eləyən, o ay islahatçı xətt söhbəti aparan adamların hamısı azadlıq qəzisi kollektivindən uzaqlaşdırılıb. Hətta partiyanın gedənlər də olur. Bəli, uzaqlaşdırılıblar. İndi axı vicdanlı yanaşmaq lazımdır. Hər kəsin öz əməlinin öz məsuliyyəti. Amma səhvlər olub Dəli bəy də. Bu səhv idi. O bəy, mən dedim axı sizə ki, onda o gedişlə Xalq Cəbhəsi hərəkatında indiyə qədər görün nə qədər mövqeyini sapanlar olub. Nə qədər dönüklər olub. Onlara əl üst çatmır. Onların hamısının məsuliyyətini qoyun mənim boynuma da onda. Əgər onların axı mən bir yola çıxmışıq sizlə bir yerdə. Xətrinizə dəyməsin. Mən axıracan gedirəm, siz yolda qalırsınız. Sonra üçüncü adam gəlir, sizin məsuliyyəti məndən tələb eləyir. Yaxşı, mən ki gedirəm, mən ki büdrəməmişəm. Mən ki prinsiplərimə xəyanət eləməmişəm. Mən ki 2000-ci ildə bax həmin vaxtda mən İsa Qəmbərə təklif eləmişəm ki, bir yerdə gedirik, siyahıda da birinci sən gedirsən. Özü də proporsional sistem idi də. İsa Qəmbər deputat olacaqdı da, o gedişlə elədi, yoxsa yox? Parçalandı. Elçi bəy İsa Qəmbər siyahısı vardı. Bəli, bəli. O siyahıda birinci İsa Qəmbərin adı idi, ikinci mənim adım idi. Elədi. Biz onun tərəfdarı olmuşuq. İndi o köhnə söhbətləri uzatmaq istəmirəm. 2003 gəldi. 2003. Həmin dövrdə deməli birləşiblər ki, bizi bir siyasi qüvvə kimi siləcəklər. Bizim ancaq tərəfdaşlığımız vardı Elçi bəyin dövründən, AMİP-lə. Bax, indi onu da, belə deyək, vicdansızcasına mənə yamamaq istəyir. Elçi bəy özü imzalamışdı, onu mən bilirəm. Bəli, bəli. Elçi bəyin dövründən bizim AMİP-lə tərəfdaşlıq sazişimiz vardı və partiyada parçalama olandan sonra, artıq Etibar Məmmədov görəndən sonra ki, bizim ənənəvi müttəfiqlərimiz bizi məhv eləmək istəyirlər, o bizimlə həmin o sazişi yenilədi ki, yox, mən elə sizi tanıyıram. Və biz Etibar Məmmədovu dəstəkləyəsi olduq, amma hara qədər seçki kampaniyasının gedişində mən görəndən sonra ki, Etibar Məmmədov artıq seçilmə şansı yoxdur. İctimai rəydə İsa Qəmbərin üstünlüyü var. Bir çox adamlar var, onlarla birlikdə adlarını çəkmək istəmirəm. Onlarla birlikdə Etibar Məmmədova təzyiq elədim ki, o güzəşdə getsin. Deməli, və o prosesin nəticəsində bəzi hissəsini Qurban Məmmədov da danışıb bu məsələlərin. Bəli, biz ona çox ciddi təzyiq elədik və razılığa gətirdik onları. Vahid namizəddən ötürü mən Londonda dörtlərin görüşünə də ssenari ilə getmişəm, hazır layihə ilə getmişəm ki, Vahid namizədindən bir seçkiyə getməliyik. Bütün 2003-cü ilin əvvəlindən axırına qədər Vahid namizədin lobbiçiliyini eləmişəm ki, Vahid namizədindən getməliyik. Onları bilirəm. Seçkiyə biraz qalmış, razılıq da əldə eləmişik. Mən gecə yatdığım yerdə o razılıq pozulub. Məni niyə məsuliyyətə daşıyırsan? Mən başqa şey deyirəm. Yəni bütün bunlar yığıldı və Heydərlə bu vəziyyətdən məharətlə istifadə elədi. Azərbaycanın öz oğlunu gətirdi hakimiyyətə. Bunu qəbul edirsinizmi? Bəli, onu o hissəsini qəbul edirəm, amma biraz da hüquqşünaslığımdan irəli gəlir mənim. Hər kəsin məsuliyyəti fərdi olmalıdır. Bilirsiniz, kollektiv məsuliyyət fərdin məsuliyyəti əslində aradan qaldıram. Amma siz də öz ətrafınızda elə adamları yığın ki, da dayanıqlı olsun da bəy, düzdürmü? Natiq bəy, bu şəraitdə fikir verin. Birincisi, biz siyasi partiyayıq. Xüsusilə də o zaman, indi görürsüz elə belə deyək, hadisələr az olur. İndi də olur, 3 ildə, 5 ildə bir dəfə, tax ki. Amma o zaman çox olurdu. Çünki böyük 10 minlərlə insanın olduğu siyasi partiyadan gedirdi söhbət. Deməli, məsələn, nümunə kimi deyə bilərəm ki, həmin dövrdə cəbhə rəhbərliyində olan bizim cəbhədaşlardan biri, məndən də çox şəxsi münasibətlərdə çox yaxşı olan adamlardan biri, o hökumət məmurları ilə müəyyən əlaqələr yaradandan sonra mənə şəxsən belə bir etiraf elədi ki, İndi o həm də məni də bu işə qoşmaq istəyirdi. Bilirsiniz ki, o vaxt Xalq Cəbhəsinə də təklif vardı ki, biz hökumətlə əməkdaşlıq edirik. İndi həmin adam deputatda yəqin ki. İndi mən dəqiqləşdirmək istəmirəm. Mənə bilirsiniz nə dedi? Deyir ki, Əli, başqa həyat var, bizim xəbərimiz yoxdur, biz yaşamırıq. O tərəfdə başqa bir həyat var. Bilirsiniz nə demək istəyirəm? Yəni, bütün maddi nemətlər, siyasi imtiyazlar, hər şey toplanıb hökumətin əlində. Və sənin təşkilata cəlb elədiyin adamların arasında da, bunlar hamısı sufi deyirlər ki, bunların arasında da o maddi nemətlərə can atan, imtiyaza can atan, vəzifəyə can atan insanlar var. Onlar onların hamısını tapdılar, sovurdular, özlərinə birləşdirdilər. İndi bunu əgər hamısının o həyatını dəyişmək istəyənlərin maddi nemətlər üçün, mandat üçün, yaxşı yaşamaq üçün, təşkilatı, əqidəni, düşərgəni tərk eləyib gedənlərin hamısının məsuliyyəti, onların hamısından imtina eləyib yerində qalan Əli Kərminin boynuna qoymaq sizi rahatlayırsa, buyurun. Mən sizə təşəkkür edirəm bu suallara cavab verdiyiniz üçün. Çox sağ olun. Buyurun. Meydan TV-nin hörmətli izləyiciləri, biz bugünləri 1 sentyabr növbədən kənar parlament seçkilərinə baykot edən Azərbaycan Xalq Cəbhəsinin sədri Əli Kərminin qonağıydıq. Mümkün sualları verdik. Əgər gələcəkdə nə suallarınız olsa bizə yazın, biz o sualları
Əli Kərimliyə ünvanlamağa hazırıq. Təşəkkür edirik biz dinlədiyiniz üçün.